Rahman ve Rahim olan Uca Allah'ın adıyla. Aziz ve değerli izleyiciler, her birinizi Allah'ın salamıyla salamlayıram. Rabbimizin lütfü, rahmeti, inayeti, ümmeti Muhammed'in ve siz değerli kardeş ve bacılarımızın üzerine olsun. Bildiğiniz gibi İslam'ın iki büyük bayramı vardır. Bu bayramlardan biri Fitir bayramı, yani Ramazan bayramı, diğeri ise Kurban bayramıdır. Biz bu bayramların her ikisine baksak, görürük ki bunun içerisinde Müslümanların birliği, vəhdəti, bərabərliyi, sosial, ictimai yardımlaşmağı, paylaşmağı və eyni zamanda da Müslümanların gözəl şəkildə sevincləri hiss olunur. Və bu Qurban bayramı da o bayramlardandır ki, bu bayram Allah Resuluna, Allah tərəfindən əmredilmiş bir bayramdır. Bu bayramın olması üçün səbəb olan əlamətlər vardır. Onlardan biri də bu bayramda kəsilən qurbanlardır. Təbii ki, biz qurban kəsməklə yoxsulları, fəqirləri sevindiririk. Bu işin maddi tərəfidir. Mənəvi tərəfinə baxsaq isə görürük ki, burada bizim nəfsimizlə mübarizəmiz, nəfsimizin başını kəsməsi, nəfsimizin içərisində olan xoş olmayan xislətləri aradan qaldırmağımız bizə dinimiz tərəfindən tövsiyə olunur. Çünki Uca Rəbbimiz Quran-ı Kerimdə buyurur ki, sizin kəsdiyiniz qurbanların nə əti, nə də qanı Allaha çatmaz. Allaha çatan yalnız və yalnız sizin təqvanızdır. Yəni bizim bu gördüyümüz əməldən, qurbandan Allaha çatan səmimi və ixlaslı olaraq təqvalı şəkildə kəsdiyimiz qurbanların Allaha təqdim edilməsidir. Təbii ki, qurban ətinə də insanların, yoxsulların, fəqirlərin ehtiyacı vardır. Qurban kəsən insanlar maddi vəziyyəti yaxşı olmazsa qurbanı kəsməzlər, amma maddi imkanları yerindədirsə, İsmail qurbanını kəsər və o kəsdikləri qurban vasitəsilə də yoxsulları sevindirmiş olarlar. Biz bu qurbanın haradan yarandığına baxdığımız zaman görürük ki, Hz. İbrahim əleyhissalam Allaha sonsuz dərəcədə təslimiyyət göstərən, Allahın xəlili olan, dostu olan bir peyğəmbər, sonda isə övladını Allah yolunda qurban kəsməyə gətirir. Təbii ki, bu Allahın ona əmri idi. Amma Hz. İbrahim əleyhissalam İsmaili qurban kəsməyə gətirərkən onun qəlbində, könlündə övladına olan bir sevgisi ki var idi, o sevgini, o istəyi, hər şeyi ayağının altına qoyur, istənilən Allahın əmri olduğu üçün, Allahın ondan övladını qurban kəsməsini istədiyi üçün ən şirin olan övladdırsa, övladı da Rəbbinə rahatlıqla təqdim və təslim etməyə tərəddüd etmədən Allahın huzuruna gətirir. Uca Rəbbimiz bunun vasitəsilə Hz. İbrahimin xalis niyyətini, ixlasını, səmimiyyətini, dostluqda olan sədaqətini ortaya çıxartmaq üçün bu əmri Hz. İbrahim əleyhissalama verir. Amma təbii ki, oğuldan, övladdan qurban olmazdı. Və eyni zamanda qiyamətə qədər var olacaq insanlara bir mesaj verilir, bir məktəb yaradılır. O məktəbin tələbələrinə göstərilir ki, bir ata övladını elə bir formada yetişdirməlidir ki, gərəşdiyi zaman onu qurbancaha gətirib, qurban kimi kəsmək əmrini versə, oğul, övlad heç bir tərəddüd göstərmədən Hz. İbrahim misalı atasına təslimiyyət göstərməyi bacarsın. Hz. İbrahim əleyhissalam, Hz. İsmail əleyhissalamı qurbancaha gətirərkən, Uca Rəbbimiz Hz. İsmail timsalında bütün övladlara mesaj verir ki, bir övlad atasına gözəl şəkildə tabi və təslim olmalıdır. Atasına gözəl şəkildə itaat etməlidir. Və eyni zamanda da ata elə bir ata olmalıdır ki,
övladını ona Allah yolunda qurban kəsirəm dediyi zaman Hazreti İsmail kimi təslimiyyət göstərməyi bacarsın. Hazreti İbrahim aleyhisselam Hazreti İsmail'i qurban kəsməyi istəyəndə Hazreti İsmail aleyhisselam atasına deyir ki, ata, mənim əllərimi bağla. Birdən əllərim hərəkətə gələr, əlimi, qolumu sağa sola ataram, çırparam. Bu zaman ata şəfqəti olaraq qəlbinə hansısa bir his, duyğu dolar. Rəbbin səndən qurbanını qəbul etməz. Ata, gözlərimi bağla, gözlərim gözünə baxmasın. Birdən gözlərimdə olan gözünə baxış ata şəfqətini ortaya çıxarar, içində, qəlbində bir mərhəmət hissi doğaraq Allahın əmrinin önünə keçər, Allah qurbanını qəbul etməz. Həzrəti İsmail əleyhissalamla Həzrəti İbrahim əleyhissalamın arasında olan diyaloqa baxdığımız zaman görürük ki, bu işin içərisində, bu əmrin içərisində tam təslimiyyət var. Həzrəti İbrahim əleyhissalamın Allaha olan təslimiyyəti, Həzrəti İsmail əleyhissalamın da Həzrəti İbrahim əleyhissalam vasitəsilə Allaha olan təslimiyyəti, atasına olan təslimiyyəti işin nə qədər ciddi olduğunu ortaya qoyur. Nə idi burada bizə verilən mesaj? Nə idi bu işin içərisində olan hikmətlər ki, Allah yaşlı vaxtında bir övladı olsun, o böyüyüb boya başa çatdığı zaman ona Həzrəti İbrahim əleyhissalamdan qurban istəsin, o da heç bir tərəddüd göstərmədən övladını Allah yolunda qurbancağa gətirsin. Təbii ki, Allahı olan eşq idi. Həzrəti İbrahim əleyhissalam məktəbində biz Allahı olan eşqi görürük ki, Həzrəti İbrahim əleyhissalam Allaha o qədər aşiqdir, Allahı o qədər sevir ki, o sevginin içərisində Allah da o sevgini qiyamətə qədər var olacaq insanlara göstərmək üçün Həzrəti İbrahim əleyhissalam təslimiyyəti vasitəsilə bizim də Allaha olan təslimiyyətimizin dərsini vermiş olur. Və beləliklə, Uca Rəbbimiz Həzrəti İbrahim əleyhissalama Həzrəti İsmail əleyhissalam qurbanı əvəzinə bir qoç göndərmiş olur. Həzrəti Rəsulullah sallallahu aleyhi və alihi və səlləm qurbanlar kəsdiyi zaman sahabələr bunlar nədir deyə soruşanda bunlar Həzrəti İbrahimin sünnətidir deyə cavab verir. Bəli, biz də bir müsəlman olaraq Allah Rəsulunun sallallahu aleyhi və alihi və səlləmin buyurduğu kimin Həzrəti İbrahim əleyhissalamın sünnətinə tabi olur. Həzrəti Rəsulullah sallallahu aleyhi və alihi və səlləmin sünnətinə tabi olur. Onlar kimi övladlarımızı o cür yetişdirə bilməsək də, o cür təslimiyyət şuurunu verə bilməsək də, o cür övlad olaraq yetişdirib özümüzə tabi edə bilməsək də, ən azı o məktəbdən gücümüz çatdığı qədər müəyyən dəyərləri öyrənib, öz övladlarımıza, öz ailələrimizə təlqin etməli və onlara çatdırmaq məcburiyyətindəyik. Çünki İslam dini gözəllik dinidir, İslam dini sevgi dinidir. Zahiri tərəfdən insanların sosial yardımlaşmağa, paylaşmağa ehtiyacı olsa da, amma işin kökündə Allahın qəbul etdiyi yalnız və yalnız ixlaslılardandır. Allahın bizdən istədiyi bizim tam könlümüzlə, tam qəlbimizlə ömrümüzün son nəfəsinə qədər bəzən edib yorulub dayanmaq yox, bəzən edib yorulub bezmək yox, hər vaxt, hər zaman Allahın rızası haradadır, axtarışı şuuru içərisində Allah üçün çalışmaqdır. Bunun üçün də biz kəsdiyimiz qurbanlarda ən birinci niyyətimiz onu qurban niyyətinə kəsmədən öncə Allahım bunu qurbanlıq ət olaraq paylamadan öncə mən bunu sənə yaxınlaşmaq niyyəti ilə kəsirəm. Əgər bu niyyətlə kəsmiş olarıqsa Allah Rəsulü da buyurur ki, kəsdiyiniz qurbanların hər tükünün sayı qədər sizə bir savab verilmiş olar. Və Allah Rəsulü digər hədisində buyurur ki, qurban bayramı günü ən gözəl bəyənilən əməl kəsilən qurbanlardır. Allah o gün sanki qanın daha çox axmağını istəyir. Çünki qurban dediyimiz kimi Allaha yaxınlaşmaq vasitəsidirsə, o yaxınlaşmaq vasitələrindən biri də elə
qurbanın kəsilməsidir. Bu baxımdan, əziz və dəyərli izləyicilər, Allah kəsdiyiniz bütün qurbanları qəbul etsin. Uca Rəbbimiz bu günlərdə Hz. İbrahim əleyhissalam məktəbini gözəl oxumağı, Hz. Rəsulullah sallallahu aleyhi və alihi və səlləmin sünnətinə gözəl tabi olmağı və Allahın istədiyi kimin qul, bəndə olub gözəl yaşamağı nəsib etsin. Həqiqətən də bu günlər özəl günlərdir. Allahın qullarına xüsusi nəzər etdiyi günlərdir və var dövlət verdiyi insanlara o verdiyi varın dövlətin də bir imtihan olaraq baxıb onların Allah yolunda nə edəcəklərini bəlkə də seyr etdiyi bir gündür ki, bu günlərdə gəlin Allah üçün imkanımızın, gücümüzün çatdığı qədər Allah üçün daha çox qan axıdaq, Allah üçün daha çox qurbanlar kəsək, Allah üçün daha çox faydalı işlər görək, həm yoxsullar sevinsin, həm də Allahın razılığını qazanmış olaq. Bir daha bayramınız mübarək olsun.